Əziz müştərilər, Ağdamda Quzanlı qəsəbəsində olan Canbaba Uşaq Aləminin ünvanını sizə göstərmək istəyirəm. Zal 02 ilə üzbəyüz, Tuqay inşaatın yanı. Canbaba Uşaq Aləmi. Yeni təmirdən çıxmış mağazamız. Mağazamızda olan mallar bu tərəf sırf oğlan addelidir. Uşaq üçün bütün geyimlər. İndi yayın sonudur, artıq avqust ayıdır. Uşaq malları hamısı endirimdədir. Burada gördüyümüz oğlan dəstləridir. Burada iç geyimləridir. Oğlan koftaları, belə kətan dəstlər hamısı endirimdədir hal-hazırda. Şalvarlar. Burada proşkalarımız var. Bura şalvar addelimizdir. İndi müştərilər çıxıb biraz dağınıqdır. Burada sırf qız koftalarıdır. Bura corab vitrinidir. Sumkalar, bura quruşka vitrini. Məktəbli malları artıq yavaş-yavaş gəlir, hazırlanır, ütülənir. İnşallah ayın 15-dən sonra məktəb malları tam hazır vəziyyətdə olacaq. Gəlib ala bilərsiniz. Bijuteriyalardır, keyfiyyətlisindən, qaralmayandan və ən münasib qiymətlərədir. Hamısı deyək ki, 3 manatdan, 2 manat 50 qəpikdən, 3.50, 4.50 bu qiymətə olan dəstlər 11-12 manat qaralmayan xupinglərdir. Bu biri tərəf sırf qız addelidir və ayaqqabı addelidir. Qız dəstləridir. Louis Vuitton'un yeni krasovkaları gəlib, ayaqqabıları çox qəşəng, keyfiyyətli. Oğlan üçün. Krasovka modellərimiz çoxdan, ancaq ayın 15-dən sonra daha çox modellər gələcək inşallah məktəb sezonuna görə hazırlıq üçün. Yay geyimləri hamısı endirimdədir. Şəpidlər hamısı yeni gəlibdir, qurtarmışdı. Bu biri tərəfdə isə hamısı qız addeli, qız dəstləri. Geyimlərimiz hamısı endirimlərdədir. Çit krasovkalar buradadır. Belə. Buyurun gəlin, endirimlərimizdən yararlanın.